Xüsusi Dövlət Mühafizə Xidmətinin hərbiçiləri Asif Lətifov və Seymur Əlicanov çalışdıqları qurumda korrupsiya faktları öz başınalıq kimi qanunsuzluqlar aşkar etdiklərinə görə işdən qovulublar. Lakin işdən qovulduqdan sonra da onları rahat buraxmırlar. Bu barədə keçmiş əməkdaşlar reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunda keçirdikləri mətbuat konfransında bildiriblər. Baş leytenant Asif Lətifov Beta xüsusi dəstəsində xidmət göstərib. Onun sözlərinə görə bu dəstəyə Fikrət Rzayev komandir təyin ediləndən sonra mənfi hallar çoxalıb. Rzayev özünü Prezidentin Təhlükəsizlik Xidmətinin rəhbəri Bəylər Eyyubovun qohumu kimi təqdim edib. Lətifovun sözlərinə görə xüsusi dövlət mühafizə xidmətində qohumbazlıq, yerli bazlıq çoxalıb. Aparıcı vəzifələrdə bu xidmətin rəisi Vagif Axundovun qohumları yerləşdirilib. Vəzifə yüksəlişi rüşvətlə həyata keçirilib. Lətifov Beta dəstəsinin komandirinin tabeliyində olanların hər ay Rzayevə 30 manat ödəməsi tələbinə etiraz etdikdən sonra qovulub. Bundan sonra Lətifovu Milli Təhlükəsizlik Nazirliyinin xeyrinə casusluqda ittiham ediblər. Bu, mənim atamın dostu olduğu üçün Nazir Eldar Mahmudova təbrik teleqramı göndərməyimdə özünü göstərib, deyə baş leytenant bildirib. Zabit, xidmətə uyğun olmama, ittiham ilə işdən çıxarılması haqqında əmrin ləğvi məqsədi ilə məhkəmə iddiası verdikdən sonra Lətifovun ailə üzvlərini telefonda hədələməyə başlayıblar. Bundan əlavə, Az Sığorta şirkəti zabitin xidmət zamanı qazanılmış əlilliyə görə 6650 manat bir dəfəlik sığortasını ödəmir. Səbail rayon məhkəməsi dekabrın 29-da zabitin xidmətə bərpa edilməsi haqqında iddiasını təmin etməyib. Lətifovun sözlərinə görə hakim Rauf Əhmədov onu dinləmədən Xüsusi Dövlət Mühafizə Xidmətinin rəhbərliyinin sifarişini icra edib. O, sonda Avropa məhkəməsinə müraciət edəcəyini bildirib. Asif Lətifovun həmkarı Gizir Seymur Əlicanov 2007-ci ildə qaynatasının özünün də xəbəri olmadığı məhkumluğunu gizlətməsi bəhanəsi ilə qovulub. Əlicanov dəfələrlə Xüsusi Dövlət Mühafizə Xidməti rəhbərliyinə şikayət yazıb və işə qəbul edilməsini xahiş edib. Amma imtina cavabı alıb, bundan sonra Milli Təhlükəsizlik Nazirliyinin rəhbərliyinə müraciət edib. 4 noyabr 2011-ci ildə o, Xüsusi Dövlət Mühafizə Xidmətinin kadrlar şöbəsinin rəisi Hüseyn Əhmədovun, xidmət rəhbəri Vagif Axundovun qaynının yanına çağırılıb. Hüseyn Əhmədov Əlicanovu MTN ilə əməkdaşlıqda ittiham edib. Əlicanov da məhkəmələrdə hüquqlarının bərpasına nail olmaq niyyətindədir.